Salam, əziz izləyicilər. Mən Əliyeva Aminə. Bu gün sizinlə 7-ci sinif Azərbaycan dili dərsliyindən qaldığımız yerdən davam edəcəyik. Bu gün 2 dənə şeirdir, meşələr haqqında şeirdir. Keçid edək onun əsas suallarına. 1-ci tapşırıqda bığını çeynəmək, sağ əlini başına çəkmək, tamaşa etməyə bir göz gərək ifadələrinin mənasını izah edirik. Bunu oxusaq əgər şeirdə anlaya biləcəyi rahatlıqla. Deyir Ay yorğun əsəbim dincini bir al, pərtliyim bğımı yenə çeynəmə. Yəni demə əsəbinə deyir ki, belə deyək. Yəni deyir sakitlər onsuz da pərtəm, keyfim yoxdur. Yəni sən də bir mənim bğımı çeynəmə, yəni mənim keyfimi pozma mənasında işlənlib. Digəri sağ əlini başına çək. Burada deyir Yəni moral duzağıdır meşə başa baş, nə güllə səsi var, nə bir səksəkə. Bu meşə uzadıb sağəllik aç, bizim meşələrin başına çəkə. Yəni bu meşə o qədər gözəldir, hər şey. Qayda aslında heyvanlarla zəngin, tələdən, pis şeylərdən uzaq bir meşə olduğu üçün deyək ki, bu sağəllik bizim başımızda. Yəni yaxşı bir şey oldu hər zaman demirik, sağəllik mənim başıma. Burdan. Tamaşa etməyə bir göz gərək. Keçid alağ şeirimizə. Ağaclar dırmaşıb Dəcəl Uşaq tək dağın zirvəsinə yamaçı yolur. Ağaclar e, o qədər zəngindir, yaşıldır, gürdür ki, bir-birinə dırmaşıblar sanki və gözəl bir meşə formasını yaradıb. Ona görə gözəlliyi hər zaman nə deyirsə, deyirsən, deyirsən tamaşa etməyə bir cüt göz gərək. Ya yəni, meşənin gözəlliyini təsvir etdik, o qədər gözəl, o qədər qəşəngdir ki, sadəcə seyr etməyə göz lazımdır. Və ikinci tapşırığımıza Ülfət və duzaq sözlərinin mənası. Ülfət sözü sevgi, xoş münasibət mənasını verir. Duzaq isə tələ deməkdir. Türklərin tuzaq sözündən götürülüb tələ, duzaq qurmaq, elə tələ qurmaq bax bu mənalarda işlənmişdir. Bunların da izahını mütləq izahlı lüğətlərdən baxın. Şeirlərdə təsvil olunan meşələr arasında fər. 1-ci meşə demək olar pis haldadır. Çünki nə üçün görürsüz deyir ki, heyrət menit kimi bağladı belə. Bəs niyə ağaclar kölgə salmayıb? Ay aman cuyuru demirəm, hələ meşənin özünə əsər qalmayıb. Ağac kölgə salmırsa deməli onun üzərində yarpaqlar yoxdur. Bu ondan bəs edir. Demək solub, saralıb, artıq meşə pis haldadır. Bunu anladır. Ancaq ikinci maşuq meşəsində görünə görə deyir, ağaclar dırmaşıb uşaq tək. Yəni gözəldir ki, Bunu deyir, heç burda quşlara belə kiş deyilmi? Deməli hər şey o qədər qaydasındadır. O qədər gözəldir, əsl meşe kimi. Yəni e, nə güllə səsi var, nə bir səksəkə. Bax, bunları deyir ki, yəni tələ yoxdur, güllə yoxdur, ovçular yoxdur. Bax, bunlardan bəsdir. Deməli, birinci meşe artıq ağacsız, heyvansız, amma ikinci meşe alarvan daha gözəl formadadır. 5-ci tapşırıq maşuq meşəsində altına xətt çəkmiş sözlərin tələffüzü və fərqli fərqi. Sözlərimizi yazırıq. Biri dırmışıb, digəri isə uzadıb. Dırmışıb, uzadıb. İndi mən sizə onları izah edəcəm. Və gördüyünüz kimi iki feildə ıb şəklişi qəbul edib. Birinci sözü ağaclar dırmışıb təcəll uşaq tək dağın zirvəsinə yamacla yoldu. Cümləni belə desək ki ağaclar Yəni cümlə formasına çevirəndə rahat olacaq. Ağaclar dağın zirvəsinə dırmışıb Burda ıb şəkilçisi feilin keçmiş zamanının şəkilçisidir. Nə edib dırmaşır və görürsünüz, sözün sonundadır. Ondan sonra da belə deyək, bir şəkilçi qəbul etmir. Amma yəni burdakı ıb şəkilçisi oldu feilin şəkilçisi və bu nitq hissəsi kimi oldu feil. Cümlənin də xəbəri. Cümlə özü kimi nə edib sualına cavab verir. Nə edib am digərə. Uzadıb sözünə baxaq. Bu meşə uzadıb sağ əlini kaş bizim meşələrin başına çəkib. Belə yazaq. Bu meşə əlliyini uzadıb qısa yazım uzadıb başına çəkə. Yəni bizim meşələrin yazmıram, başına çəkə. Yazsaq Yəni əlini uzadıb başına çəkməyi nə formada, yəni necə sualınacaq, veriləcək? Necə sağ əlini uzadıb. Yəni daha doğrusu düzgün ifadə edim, belə anlayasız. Va deyir ki, bu meşə uzadıb sağ əlini. Yəni meşə sağ əlini uzadıb digər meşələri, yəni bizim meşənin başına çəkir. Həmin bu uzadıb olur feeli bağlama çünki tərzin bildirir. Necə başına çəkir, əlini uzadıb. Görürsünüz, tərz bildirən feeli bağlamadır. Keçid alırıq növbəti testimizə. Deməli, bu biz yəqin ki, anladıq. Burada da anladıram. Dırmaşıb felində bu ıb oldu. Zaman şəkilcisi. Amma burdakı ıb oldu feili bağlama, çünki suallar fərqlidir. Birində dırmışıb nə edib sualına cavab verir, feilin sualına cavab verir. Burdakı ıb isə tərz bildirir. Necə sualına cavab verir. Və keçid alağ göz istəyirəm. 6-cı. Tapşırığımızda mətndə göyrənglə verilmiş sözlərin sualını müəyyənləşdirin. Eyni tapşırıq deməli ola hansı sözün əsas hərəkət hansının hərəkətin necəliyini bildirir. Dırmaşı və uzadıb feilləridir. Əsas fel olan dırmaşı felidir, çünki dediyim kimi sadə bir feldir. Zaman şəklizi qəbul etmiş keçmiş zaman. Ancaq uzadıb sözü isə feili bağlamadır, tərz bildirir və hərəkətin necəliyini bildirir. Yəni hərəkətin necəliyi hissəsini altına yazıram uzadıb sözün. Əsas hərəkəti isə dırmaşı. Hə, bu gün anladım sizə yeni bir mövzu kimi feili bağlamanı. Feili bağlama ümumiyyətlə iki nitq hissəsini, xüsusiyyətlərini özündə daşıyır. Bu zərf və feilin xüsusiyyətləridir. Artıq biz burada zərf və feil deyirik isə, deməli həm zərfdə olan xüsusiyyətlər feili bağlamaya aiddir, həm feilin özündə olanlar. Nümunəni yoxluyorum. Müəllim danışanda qulaq asmaq lazımdır. Sual verəndə nə zaman qulaq asmaq lazımdır? Müəllim danışanda, anda-əndə Bu felli bağlama şəkilçisidir. Yəni felli bağlamanın özünün şəkilçiləri var. Elə anda-əndədir, araqdır, a-ə şəkilçisidir, ıb şəkilçisidir və qarşımıza çıxdıqca dıqça şəkilçisidir qarşımıza çıxdıqca yenə əlavə edəcəm. Və sizə anladıram feili, feili bağlamanın zərfə aid olan xüsusiyyətlərini və felə aid olan xüsusiyyətlərini. Felə aid olan xüsusiyyətləri kimi bax yaza bilərik. Əslində diqqətli olmusunuz rahat tapa bilərsiniz ki ilk öncə fel nə deməkdir? Yəni leksik mənaca hərəkət deməkdir. Gördünüz ki, danışmaq bir hərəkətdir. İkinci cümlədə qoyaraq sözü hərəkətli düşü. Bunlar hərəkət bildirir. İstimalı hərəkət felə aid olan xüsiyyətdir. Daha sonra təsirli, təsirsiz olmağı, deyirsən, danışanda danış, nəyi? Qoy, nəyi? Görürsüz, felin kökünə sual veririk. Təsirli, təsirsiz olmağı, təsdiq, inkar olmağı bu ən asan formalardır. Əslində diqqətlə qulaq asaz və anlasaz, rahatlıqla tapa bilərsiniz felin növ şəkilçilərində qəbul etməyə məlum məchul növdə olmağı və təbii ki ətrafına söz toplaya bilmək. Zərfə aid olan xüsusiyyətlər isə bax burda zərflər məna növləri zaman, tərz, səbəb deməli elə hərəkətin tərzini, zamanını, miqdarını bildirməyi, tərz, zaman miqdar bildirməyi. Zərfün suallarına cavab verməyi artıq biz bunu bilirik. Necə ki, felin suallarına cavab verir. Əyni ilə zərfə suallarına cavab verir. Əlaqəyə girdiği sözlə birlikdə cümlə üzvü olur. Və özündən sonra gələn başqa bir felə aid olur. Bunu yadda saxlamaq lazımdır. Xüsusiyyət kimi bunlardır. Və ıbı da mən sizə anlattım. Görürsünüz, məsəl rəhim səhfini başa düşüb üzr istədi. Düşüb sözündən sonra heç çox sözlü sonunda gəlmə. Ondan sonra bir Mütləq dərəcədə fel gəlir. Əgər ondan sonra fel gəlsə bu olur feili bağlama. Yox, əgər bu ıb sözü sözün sonundadırsa və nə edib, feilin sualına cavab versə, bu olur özü olur fel. Artıq feili bağlama olmur. Keçid alağ növbəti testimizin izahına 7-ci. Testimizə baxırıq, tərkibinə görə təhlil edəcəyik, kök və şəkilçiyə ayıracağıq. İnsanın biliyi artdıqca fə, sözün kökü artdı, dıqca-dıqca qrammatik şəkilçidir. Feli bağlama şəkilçiləri qrammatik şəkilçilərdir. Bunu unutmayaq. Elm ancaq ağlın süzgəcindən keçəndə sözün kökü keçdi, andə-əndə feli bağlama. Bir elm öyrənmək istədikdə istə sözün köküdür. dıq-dıqdə Yen yəni, tükətdikcə dəyişir, feili bağlamadır. O insan ağıllı sayılır ki, işə başlamadan. Sözün kökü başdımadan isə feili bağlama şəklisidir. Axmaq fikirlərə uyaraq sözün kökü uydu, araq feili bağlama. Tülkü tülkülüyünü sübut edincə sözün kökü etmək felidir. Bax, fel kimi ed deyil, etdi, et. Öncə isə leksik şəkilçidir. Daha sonra e, leksik şəkilçi deyil, qrammatik şəkilçidir, üzr istəmirəm, felə bağlama şəkilçisidir. 7. Birinin günahı varsa bağışla, bağışlamayıb cəza versən. Sözün kökü bağışladı, mamə. İnkiş şəkilcisi qrammatik, y bitişdirici samitdir. ıb isə felə bağlamadır. Böyük sözünə qulaq asmayan böyürə-böyürə qalar, tərz bildirir. Necə qalar? Böyürə-böyürə, aə haz bildirən formadır. Və AƏ yenə də feili bağlamamdır. Sözün kökü böyürdü, böymək feili. Özünə yeni dostlar taparkən sözün kökü tapdı, arkən qrammatik şəkilçi feili bağlama. Onun sözdə həqiqət üzə çıxar-çıxmaz, armaz, ərməz o da feili bağlama şəkilçisidir. Sözün kökü də çıxdı. Deməli feili bağlama şəkilçiləri dedik ki, an də ıb burdan çıxanlardan lap riadımıza düşəndə armaz, ərməz aə <coughs> daha sonra ıb dıqdə araq bunlar arkan feili bağlama şəkilçilərdir və qrammatik şəkilçilərdir. Və nəticə hissəsində də yazdım ki, bu şəkilçilər feili bağlama yaradır. Yəni nə şəkilçilərdir bunlar? Dəyəndiyimiz kimi, hə bu ikinci dəfə təkrar yazmışam. Həmin bu anda ıb, armaz, ərməz, aə, araq, əraq, arkan şəkilçiləri feili bağlama yaradır. 8-ci tapşırıq. Feili bağlamaları seçin, zaman, tərk, səbəb bildirməsinə görə aşağıdakıları qruplaşdırın. Bu sözü eşidincə Rüstəmin qaşları çatıldı. Nə zaman rüstəmin, rüstəmin qaşları çatıldı? Bu sözü eşidincə. Nə zaman? Zaman hansı idi? Nə zaman sualına cavab verir? Zaman bildirənə. Bura A-nı qeyd edirik. Sənam qayalardan tuta-tuta, iməkleyi iməkleyi yəriyirdi. A-ə dedi ki, hərəkətin tərzi bildirir. Necə yəriyirdi? Qayalardan tuta-tuta Necə sualə cavab verir, tərz bildirir Bni. Şarələyək. Hayqırıb atsam meydanı, su tək axıdaram qanım. Hayqırıb ıb atsam meydanı, tərz bildirir, necə atsam? Meydanı hayqırıb tərz bildirir. Ne necə sualə cavab verir. Bura cəndi də qeyd edirik. Daha sonra qızı ilə gəldi ki, Şahin inciyib gedib. Bu da səbəbdir. Getməyinin səbəbi nədir? İnci mə yə. Səbəbə də isə nə üçün sualına cavab verir. Qeyd edirik D-ni. Keçid ala 9-cu tapşırığımıza. Fərqləndirilmiş sözləri feili bağlama ilə əvəz edib cümlələri dəyişin. Koroğlu dəlləri başına topladı yerinə toplayıb yaza bilərik. Toplayıb Ağabey yenicə içəri girmişdik yox girəndə elə ki vaxt tamam oldu derviş gəlib amanatını hissədi tamam oldu yerinə tamam olanda eləni də silirik vaxt tamam olanda derviş gəlib amanatını hissədi körpə divardan tutub yavaş yavaş gəzirdi belə 2-cı dərsdə də və bu gün biz feilli bağlamanı keçdik, şəkilçilərini öyrəndik. Anda, ändə, ıb, armaz, oəd, qça, aroq, alkan bu şəkilçilərlə düzəlir feilə və zərfə. Oxşar xüsusiyyətlərini dedik. Və ümid edirəm ıb şəkilçisinin yerinə görə hansı yerdə feilin zaman şəkilçisi də hansı yerdə feilə bağlama şəkilçisi olduğunu bildik. Zaman şəkilçisi olanda feilin sualına cavab verir neyidib deyiri və ondan sonra söz gəlmir. Ancaq feili bağlama olanda ondan sonra mütləq dərəcədə fel gəlir və sual kimi necə sualına, tərz bildirdiyi üçün necə sualına cavab verim. Ümid edirəm feili bağlama haqqında daha aydın məlumatınız oldu. Bu günlük bu qədər əziz izləyicilərim. Əgər ödənişli qruplarımıza qoşulmaq istəyirsinizsə 055 527 2599 WhatsApp nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Əgər ödənişli suallarla tanış olmaq istəyirsinizsə Face tədris mərkəzinin Telegram qrupuna qoşula bilərsiniz. Ümid edirəm videoları bəyəndiniz. Videonu bəyənib kanala abunə olmağı unutmayın. Gələn görüşlərədək.